Respublikanın daxili işlər orqanları ümumən cinayətkarlığa, o cümlədən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirlərini uğurla və qətiyyətlə davam etdirirlər. Belə ki, Daxili İşlər Nazirliyi Baş Narkotiklərinin Mübarizə İdarəsinin əməkdaşları tərəfindən sentyabrın 12-sində həyata keçirilən növbəti uğurlu əməliyyat tədbiri nəticəsində qaçaqmalçılıq yolu ilə külli miqdarda yüksək təsir edici xassəyə malik narkotik vasitə və psixotrop maddələrin ölkə ərazisinə gətirilərək realizə olunmasının qarşısı alınıb. Belə ki, baş idarə əməkdaşlarının əldə etdikləri məlumat əsasında Qaradağ rayonu ərazisində keçirdikləri əməliyyat zamanı paytaxt sakini Adil Eyvazov və Cəlləbad rayon sakini Xəyal Quliyev saxlanılıblar. Adil Eyvazovun idarə etdiyi Ravon markalı avtomobilin yük yerinə baxış zamanı bağlamalarda ümumi çəkisi 86 kilogramdan artıq olan narkotik vasitə və psixotrop maddə, o cümlədən 61 kilograma yaxın heroin, 10 kilogramdan artıq tiryək və 15 kilogram 299 gram metamfetamin aşkar olunaraq götürülüb. Qeyd edək ki, aşkar edilən həmin narkotik vasitə və psixotrop maddələrin qara bazarda qiyməti təxminən 8 milyon manatdır. Araşdırma zamanı müəyyən olunub ki, bu şəxslər şəxsiyyəti istintaqa məlum olmayan Milad adlı qonşu dövlətlərdən birinin vətəndaşının qaçaqmalçılıq yolu ilə Azərbaycan ərazisinə keçirdiyi külli miqdarda narkotik vasitə və psixotrop maddəni Cəlləbad rayonu Suluçeşmə kəndi ərazisində gizlədilən yerdən qəbul ediblər. Xəyal Quliyev və Adil Eyvazov narkotikləri Bakı şəhərində satışını təşkil etmək məqsədi ilə götürüb, paytaxt istiqamətinə hərəkət edən zaman baş idarə əməkdaşları tərəfindən tutulublar. Sorğu zamanı Xəyal Quliyev və Adil Eyvazov bir müddət əvvəl də həmin şəxsin ölkə ərazisinə qaçaqmalçılıq yolu ilə göndərdiyi 10 kilogramdan artıq narkotik vasitəni qəbul etdiklərini bildiriblər. Bir-iki dəfə o harasa ünvanı apardıqdan sonra Xəyalı təklif elədi ki, belə bir iş var, bəs narkotik vasitə gələcək Xəyala. Mən də ona kömək eləyəcəkdim, maşını sürəcəkdim, aparıb deyilə, yəni Xəyal bildiyi ünvanlara qoyacaqdıq. Elə birinci dəfə elə getmişik, aparmışıq. Bu reisdən də günənləri Xəyal mənə zəng elədi ki, bir dənə axşam gedəsi yerimiz var, bəs gedəcəyi narkotik vasitə götürməyə, gedəcəyi Bakıya. Bir ay yarım əvvəl Milad deyilən şəxslə tanış oldum. Bizə narkotik vasitəsinin işləməyi barəsində təşrif elədi. Bir müddət işlədi. Dünən axşamda Cəlləbadın Suluçeşmə kəndi deyilən yerdə 85 kilodan çox narkotik vasitəsi qaçaq yolla gəldi, çıxdı. Mən də Adil deyilən dostumla, onun maşını ilə narkotik vasitəsinin Bakıya gətirib çıxartmaq istədikdə polis əməkdaşları bizə yaxınlaşıb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Adil Eyvazov və Xəyal Quliyev tutularaq istintaqa cəlb olunublar. Cinayət işi üzrə zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.